Rahat və ləzzətli bir dənə yemək hazırlayacağım sizə bu dəfə. Əvvəlcədən təmizlənmiş bildirçinlərin üzərinə ədviyyatı əlavə edib yaxşıca bunu qarışdırırıq. İçindən sonra ləvəngini doldururuq. Yanına kartoflunu çox yaraşar. Əlavə eləməyi yaddan çıxartmayın. Üzərini soslayıb əvvəlcədən 180 dərəcədə qızdırılmış sobada alt-üst rejimdə yaxşı bunu bişiririk. Belə suyu çıxacaqdır bunun. Bu çıxan suyu hər tərəfinə yeridirsin ki, ləzzəti canına çəksin bunun. Daha da ləzzətli olsun. Biz bunu digər yeməklərin yanında əlavə olaraq hazırlamışdıq. Çox bəyəndik. Siz də hazırlanmağı yaddan çıxartmayın. Hazırlayacaq olanlara nuş olsun. Rahat hazırlanmaq üçün videonu save edin. Evet, ağzım buladım. Çox asan bir yemək reseptini verirəm sizə, yazın bir kənarda saxlayın. Əti xırda doğradıqdan sonra üzərinə duz, istiot, paprika, süt və zeytun yağı əlavə edib kənarda gözlədirsiniz ki, yarım saat yumşalsın. Əti bişirirsiniz, yağı çəkəndə kərəyağını əlavə edirsiniz, üzərinə soğan, sonra da markov əlavə edib bişirirsiniz, biraz da tomat əlavə edin mütləq. 2 stəkan su ilə qoyursunuz, bu su çəkilənə kimi bişsin. Tam bişəndən sonra üzərinə biberləri doğrayıb əlavə edirsiniz, 4-5 dəqiqə biberlə bişməyə kifayət edir. Yanında düyünlə servis eləmişdim, çox ləzzətli alınmışdı. Hazırlayacaq olan hamıya nuş olsun. Hamının qaxac dediyi, amma əslində quru ət, bu qarahan dediyimiz illərlə saxlana bilən ət budur. Bunun üçün biz götürüb ətin uzun soğuk formada doğrayırıq. 20 kiloya 1 kilo nisbətində duzla qəşəng duzlayırıq. Biz bunu belə asırıq, bu qanını buraxır. Sonra odun peçin üzərinə asırıq ki, qəşəng qurusun. 10-12 günə temperaturun asılı olaraq quruya bilər. İstifadə edilir yeməklər əsasən sühürlüdə və buxinqada biz bunu istifadə edirik. Çox ləzzətli olur. Quru və sərin yer olduqdan sonra uzun müddət saxlaya bilər, amma çox təəssüf ki, qış keçirmir, çünki qışda biz bunu hamısını yeyib qutarıq. Nuş olsun. Tam diyetik, sıfır şəkərli, full təbii şirniyyat hazırladım. Bunun üçün 2 dənə xurma götürüb belə qabın içinə əlavə elədim. Xurmanın üzərinə 1 qaşıq kakao əlavə eləyəcəm. Üzərinə 1 qaşıq təbii bal və 1 qaşıq təbii qaymaq əlavə edib qarışdıracağım. Bunu blenderdan yaxşıca keçirəndən sonra bunu qablara əlavə edirsiniz. Qablarda bunu soyuducu gözlədə bilərsiniz. Gözlətməsəniz belə öz başına belə duru bir hal alır. Üzərinə kakao, badam əlavə edib belə servis edə bilərsiniz. Çox ləzzətli alınır. Göstərdiyim şəkildə belə tərpənir. Hazırlamaq çox asandır. Videonu save eləyin. Nuş olsun. Xurmadan başqa nə olur? Tam mövsümündə hazırlanmalı olan ləzzətli yeməklərdən birisidir. Bu Salyan bölgəsinə məxsus, səhv eləmirəmsə gözəl nar seçirsiniz, dənəliyirsiniz. Soğanı da qəşəng doğrayıb, kərəyağı tam qızandan sonra əlavə edirsiniz. Soğanın rəngi dəyişib, karamel rəngi olandan sonra narı əlavə edirsiniz. Nar da bişir. Sonra üzərinə zövqə görə 4 dənə, 5 dənə, 10 dənə, neçə dənə siz yumurta vurursunuz. Bu səhər-səhər yeməyə çox ləzzətlidir. Yaxşı yeyib içəndən sonra axırda belə yüngül var yemək kimdə çox tövsiyə olunur. Çox ləzzətli olur. Hazırlamağı yaddan çıxarmayın. Hazırlayacaq olanlara nuş olsun. Adı əzəmətli general salatı hazırladım bu dəfə. Mayonez, sarımsaq, əti qarışdırıb duz istiotunu əlavə edib ən aşağı qatdan bunları düzdüm. Üzərinə pörtədilmiş çuğundur, üzərinə duz, mayonez. Bunu davam edirsiniz, sarı kök, üzərinə yenidən bunu duz əlavə edirsiniz. Mayonezi hər yerinə çatdırıb ən sonunda üzərinə yumurta. Göstəricilər aşağıda yazacağım. Duzunu mayonezi əlavə edib göstərici formada yayırsınız. Plastik qaşığından istifadə etsəniz yapışmayacaq. Mən üzərinə qoz əlavə elədim. Çox belə ləzzətli olur. Tövsiyə edirəm sizə. Bunu siz soyuducuda 1 saat yarım kimi saxlasanız çox daha ləzzətli olacaq. Hazırlamaq çox asandır. Evin generalına göndərməyi yaddan çıxarmayın. Nuş olsun. Bunu hazırlamaq üçün cəmi 3 ədəd ərcəkdən istifadə etmişəm. Kartof birinci belə əziri yaxşı üzərinə pendir rəndələyirsiniz. Üzərinə də kraxmal əlavə edirsiniz və kəklik otu, kebab otu, zövqünüzə görə duz, istiot əlavə edib qarışdırırsınız. Bunu xəmir kimi yoğurursunuz. Yaxşı-yaxşı əzin ki, içində topaqlar qalmasın. Bundan sonra bunu əlinizlə belə yumruldurursunuz. Mən ərcəkdən istifadə elədim ki, əlimə yapışmasın. Bol yağı da belə qızardırsınız. Hər tərəfi bişəndən sonra çox ləzzətli, xırçıltı bir yemək alınır. Hazırlamağı unutmayın. Kimin hazırlamağı istəyirsə ona göndərin. Bugün sizə orijinal balı necə ayırt etməli onu göstərirəm. Bu öz həyətimizin balıdır. Məndə süzülmüş bal deyil, belə şu an kimi olanı saxlamışam. İçində biraz qırıqlar var, nəzərə alarsınız. Birinci belə dadına baxıb müəyyən eləmək olar. Bal kimi. Digər bir variant, bir qaşıq balın üzərinə qaynar su töküb nəlbəkidə dairə bir şəkildə hərəkət elətdirirsiniz. Bu zaman burada 6 bucaqlı fiqurlar əmələ gəlirsə, bu təmiz bal deməkdir. Bu ancaq o balda əmələ gəlir. Bir də bu eşitdiyiniz səs çıxmalıdır qabdan qaba keçirən zaman. Bildiyiniz digər variantları qeyd eləməyi unutmayın. Bankası az qala 10 manat olan biber tomatını evdə hazırlamaq yolunu göstərərəm mən sizə. Blenderdan qəşəngcə bunu keçirəndən sonra bir qaba yığırıq, sonra pomidorları təkrar blenderdan keçirib üzərinə əlavə edib birazca qarışdırıb qoyuruq qazın üstünə qaynamağa. Vamxodda durmadan qarışdıra bunu bişirirsiniz. Suyu çəkiləndən sonra duzu əlavə edib yenə qarışdırırsınız. Sonra belə bankaları doldurursunuz. Yaxşı doldurmağa diqqət edin. Doldurub qutarandan sonra üzərinə yağla örtün ki, hava falan işləməsin. Qış üçün hazırlamağı yaddan çıxartmayın.